Almalı Şirketler Grubu'nun prezidenti Azerbaycanlı iş adamı Xeyriyyə Cemil Bariz Məsimov son günlər Azerbaycanda rüşvətxor məmurların həbs olunması ilə bağlı açıqlama yayıb. Ölkəmizdə gözəl işlər baş verir. Nəhayət xəbərlər alırıq ki, boğazlarına qədər rüşvət və korrupsiya cinayətlərinin çirkin əməllərin içində üzən məmurlar həbs edilir. Bu, ciblərini və şəxsi maraqlarını vətəndaşın difahından, dövlətçilikdən üstün tutanlara çox ağır zərbədir. Yeganə arzum odur ki, ardı gəlsin, vətəndaşların pozulmuş hüquqları bərpa edilsin, cinayətkar məmurlar layiqli cəzalarına çatsınlar. Digər tərəfdən isə məni düşündürən odur ki, sıravi insanlardan 10.000, hətta 100.000 manatlarla pul uğurlayan bu məmurcuqlar həbs edildikləri halda dövlətin milyardlarla manat vəsaitini mənimsəyənlər sanki diqqətdən kənarda qalıb. Siz həqiqətən onları görmədiniz? 10.000, 100.000 onlar üçün xırda uğurluq, cib xərcidir. Onlar özlərinin vəhşi nəfslərini 100-200 nəfərin yox, bütövlükdə millətin cibinə tuşlayıblar. Korrupsiyanın, rüşvətin zirvələrində oturan bu insanların adlarını çəkmirəm, çünki onları hər kəs tanıyır. Bəs onları kamera çəkirmi? Onlar həmin uğurladıqları milyardların hesabına Azərbaycanda və ülkədən kənarda min oyundan çıxırlar. Şişrət məclisləri qurub bir gecəyə fantastik rəqəmlər xərcləyirlər. Həmin pullar Azərbaycan dövlətindən, xalqından uğurlanmış pullardır. Onlar rüşvətxorluq və korrupsiya cinayətlərini törətməklə bütün dünyada Azərbaycanın nüfuzuna ağır zərbə vururlar. Belələri vətənimizin düşmənləridir. Xalqın sərvətlərini talayıb özlərinə saysız-hesabsız villalar tikdirən, dəbdəbəli həyat quran bu insanlar sözün əsl mənasında həşərat təki Azərbaycanın düz qəlbini hədəfləniblər. Bəs onlar nə zaman vəzifələrindən uzaqlaşdırılacaq, həbs ediləcəklər? Dövlətin başladığı bu antikorrupsiya müharibəsinin tərkib hissəsi və əsas məqsədi məhz həmin o milyardları oğurlayanları ifşa etmək və cəzalandırmaqdır. Çünki ölkədə bütün maliyyə cinayətlərinin başında onlar dayanırlar. Üzdə olan rüşvətxor məmurcuqları həbs edib dövləti və milləti talayan korrupsiyonerlər sərbəst buraxılmamalıdır. Bu insanlar sadəcə vəzifələrindən uzaqlaşdırılmamalı, onlar cinayət məsuliyyətinə cəlb edilməli və xalq qarşısında hesab verməlidirlər. Bir sözlə, belə görürəm ki, saat artıq onların xeyrinə işləmir, deyə Mübariz Məsimov açıqlamasında vurğulayıb.